mən Məmmədov Sadiq Yaşaroğlu Kürdəmir rayonunun Şahsevən kəndində doğulmuşam və 2019-cu il 1 oktyabr xərbi xidmətə yola salınmışam, göndərilmişəm. Və 2020-ci il 27 sentyabrda əks əməliyyatlarda Ağdərə uğrunda gedən döyüşlərdə iştirak etmişəm. Və bu döyüşlərin 16-sı yüksəkliyi götürər zaman ağır yaralanmışam. Bu yara nəticəsində sol gözüm, sol topuğum qəlpə yarası və sol gözümü itirmişəm. Qolumdan güllə yarası almışam. Yəni göstərdə bilərəm. Yəni görürsüz. Güllə yarası almışam. Qolumda defek yara alınıb və qolumda gücü itib. Plus sol baldırımın 3/3 hissəsi yaralanıb. Sağ baldırımın 3/3 hissəsi yaralanıb və ağ və qara ziyərlərdə qəlpə yarası alıb. Və kontuziya almışam nitqimdən də. Yəni başa düşürsüz. Danışıqda, yəni başa düşürsüz. Nitqimdə kontuziya alıb, əsəblik var. Bu qədər yaralardan sonra mənə əlillərin bərpa mərkəzindən mənə 3-cü qrup əlil kimi təyin olunub. Yəni mən onlara getdim, şikayət elədim. Yəni dedim ki, 3-cü qrup nədir də? Yəni mən bədəndə bu qədər yara var. Mənə deyirlər ki, sən sol gözünün içdiyi görə sən 3-cü qrup verir. Deyirəm ki, mən tək sol gözümü itirməmişəm axı. Mənim bədənimdə ağır yaralar da var. Yəni bu günlərim Azərbaycanda yəni elə insanlar var ki, sağ əli ayağı yerindədir, 2-ci qrupdur. Yəni mən xahiş edirəm ki, yəni prezidentimizdən, Ali Baş Komandandan cənab İlham Əliyevdən və xanımından xahiş edirəm ki, bizə yəni köməklik eləsinlər də, yəni bizim qoymasınlar haqqımızı yeməyə. Axı biz qalib əskəriyik, axı biz almışıq. Əziyyət çəkmişik, qanımızı tökə-tökə, yəni almışıq. Şəxsən mən saat 7-də qolumdan bir yaralandım. 9-da gözümdən topuğumdan bir yaralandım. Saat 10-da axırıncı dəfə yanıma minəməyə düşdü, bir yaralandım. Bir gündə 3 dəfə yaralanmışam və məni təxliyə olunmuşam gecə saat 7-də, axşam üstü saat 7-də təxliyə olunmuşam. Gecə saat 11-də çatmışam mən Naftalana. Və mənim bədəmdə bu qədər yaralar və mən heç bir iş görə bilmirəm, əsəbilik və bu qədər əziyyətdən sonra, yuxusuzluqdan sonra, yəni mən əsgər olmuşam, Tovuz hadisələrindən bura biz döyüşün içində idik. O qədər əziyyətdən sonra götürüb mənə 3-cü qrup əlillik verməyə həqiqi bir haqsızlıqdır. Yəni xahiş edirəm cənab Ali Başkomandan, yəni bizim bu işimizə baxın. Yəni göz yumuyun da belə insanlarda, yəni haqqımızı versinlər.